İrsimizin Tədqiqi və Təbliği İctimai Birliyinin təşkilatçılığı ilə Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan Heydər Əliyev və Azərbaycan Mədəniyyəti adlı layihə həyata keçirilib. Layihə çərçivəsində Ulu Öndərin yaşadığı mənalı və kamil ömür yolundan xalq və dövlətçiliyimiz uğrunda apardığı mübarizə haqqında məlumat verilib. Ümumili liderin Azərbaycan tarixində əvəz olunmaz rolundan danışılıb. Bildirilib ki, ictimai siyasi həyatın bütün sahələrində böyük zirvələr fəth edən müstəqil Azərbaycanın qurucusu və banisi Heydər Əliyevin tarix və xalq qarşısında gördüyü işlərin içərisində ən misilsiz xidməti məhz dövlətçiliyin sarsılmaz əsaslarının formalaşdırılmasıdır. Bugün biz Gəncə şəhərində Azərbaycan Respublikası Qeyri-Hökumət Təşkilatlarına Dəstək Agentliyinin dəstəyi və bizim İrsimizin Tədqiqi və Təbliği İctimai Birliyinin təşkilatçılığı ilə Ulu Öndərimiz Heydər Əliyevin anadan olmasının 100 illiyinə həsr olunan Heydər Əliyev və Azərbaycan Mədəniyyəti layihəsi çərçivəsində Heydər Əliyev və Nitq Mədəniyyəti elmi seminarını keçiririk və əlbəttə bizim bu layihədə bir neçə tədbirlər yer alacaq. Əlbəttə layihə çərçivəsində keçiriləcək bu tədbirlərin hər biri bizim təşkilatımız tərəfindən Ulu Öndərimiz Heydər Əliyevin anadan olmasının 100 illik yubileyinə sanki bir töhfədir. Elə düşünürəm ki, Ulu Öndərin həyatı, fəaliyyəti, müstəqil Azərbaycanın rifahı üçün gördüyü bütün işlər, xidmətlər uşaqdan böyüyə qədər hər kəsin qəlbində bu dahi şəxsiyyətin böyük bir obrazını yaradıb.